Ölkəmizin hər yerində olduğu kimi Qubada da koronavirus əleyhinə vaksinasiya prosesi davam edir. Rayon sakinlərinin sıxlığı nəzərə alınaraq Qubada ikinci vaksinasiya məntəqəsi istifadəyə verilib. Yeni məntəqə Qubar Müalicə və Diagnostika Mərkəzində yaradılıb. Burada 7 inzibati dairə üzrə 42 kəndin sakinlərinin peyvəndləməsi nəzərdə tutulub. Yeni yaradılan məntəqədə sakinlərin peyvənd olunması üçün bütün lazımi şərait yaradılıb. Vaksin vurdurmaq üçün müraciət edən şəxs ilk olaraq qeydiyyata alınır və həkim müayinəsindən keçirilir. Vətəndaşda hər hansı narahatlıq aşkarlanmadığı təqdirdə ona xüsusi vaksin otağında peyvənd vurulur. Peyvənd olunan şəxs 30 dəqiqə gözlədikdən sonra evə yola salınır. Hazırda rayonda 40 yaşdan yuxarı şəxslərə birinci, 50 və 65 yaşdan yuxarı şəxslərə isə ikinci doza vaksin vurulur. Quba mərkəzi xəstəxanasında sıxlıqla əlaqədar olaraq vətəndaşlarımızın müraciəti çox olmuşdur. O sıxlığı aradan qaldırmaq üçün Quba müalicə diaqnostikasında köməkçi olaraq yeni bir vaksinasiya məntəqəsi yaradılmışdır. Bu vaksinasiya məntəqəmiz 2 gündür fəaliyyətə başlayıb, ancaq 2 gün olmağına baxmayaraq müraciətlərin sayı çoxdur. Hal-hazırda 300-ə yaxın müraciətə daxil olmuşdur və vətəndaşlar vaksinasiyadan keçmişdir. Mərkəzimizdəki hər bir şəraitlə təmin olunmuşdur. İşçilərimiz isə sertifikatdan keçmiş, təlimdən keçmiş öz tibb bacılarımızdır. Hər hansı bir şikayət hələ keçib yoxdur, problem yaşanmamışdır. Vaksinasiya prosesi uğurla davam edir. Vaksinasiya prosesində vətəndaşların yüksək aktivliyi müşahidə edilir. İndiyə dək xəstəxanaya müraciət edərək peyvənd olunan şəxslərdə hər hansı əks təsir halı qeydə alınmayıb. Ha, vaksinasiya oldum. Soğutardım ikinci dəfə. Digər şəxslərdə də valla keçsinlər də. Nasıl virus var, keçmək lazımdır. Allah kəm. Bir narahatçılıq falan? Yox, heç nə yoxdur, narahatçılıq yoxdur. Çox sağ olun. Bugün gəldim, mən burada peyvənd oldum diagnostika mərkəzində. Özümü çox yaxşı hiss edirəm. Qeyd edək ki, indiyə dək Quba rayonunda 11 minə yaxın şəxsə koronavirus əleyhinə vaksin vurulub. Rayonda vaksinasiya prosesinə cari ilin yanvar ayının 20-sində başlanılıb.